Azərbaycan Tibb Universitetinin Travmatologiya və Ortopediya kafedrasının müəllimi Mehdi Cəfərov vəfat edib. Oxu24.com xəbər verir ki, Mehdi Cəfərov koronavirus yoluxub. O, bugün səhər müalicə olunduğu xəstəxanada qəflətən vəfat edib. Allah rəhmət eləsin. Xəbər verdiyimiz kimi, müğənni Xatirə İslam və həyat yoldaşı Fəxrəddin koronavirus infeksiyasına yoluxub. Big Az xəbər verir ki, sənətçinin öz səhhəti yaxşı olsa da, ərinin vəziyyəti ağırdır. Xatirə həyat yoldaşının görüntülərini yayaraq artıq yaxşı olduğunu deyib. Bizə görə narahat olan zəng edən dostlarım, yaxınlarım, yaxşı ki, varsınız. Belə bir gündə məni bir saniyə belə tək qoymadınız, deyə bildirib.